Salam hörmətli izləyicilər, vaxtınız xeyir olsun. Sentyabr ayının 5-də saat 1-in yarısı bir sərin hava gəlir. Qərb istiqamətdən dağa tərəf sərin külək. Dağın başında da buludlaşma gedir. Deyəsən havalar sərinləyəcək. Az qalır sən ortada olsun, dağlar yaxşı aydınlanıb. Uçan yer buludlardan sağ tərəfdədir. Biraz yaxınlaşdırım, bəlkə videomuzda yaxşı görsən. Dünən də gözümə dəydi, qarşıdakı zirvədə hələ qar var. Bilmirəm, tutdura bildim ya yox. Orada bir sökəlik olmalıdır ki. Sentyabr ayının 5-də zirvədə qar. Yaxınlaşdırdım, məncə videoda daha yaxşı görsənə bilər. Bir ayda orada davam gətirə bilsə o qar, növbəti qar gələcək. Qar üstünə qar yağacaq. Deyəsən, sərin külək bizim videomuza dək gəldi. Yeni hava durğunlaşdı.